Salam, hər vaxtınız xeyir olsun. Bəli, bildiyimiz kimi bugün Zəngilan şəhərində ekoloji məsələlərlə bağlı işçi qrupunun növbəti iclası keçirilir. Ümumiyyətlə, ekoloji məsələlərlə bağlı Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan rayonlarda hansı işlər görülüb? Ümumiyyətlə, hansı layihələr həyata keçiriləcək? Bununla bağlı bizə ətraflı məlumatı Ekoloji və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov məlumat verəcək. Vüqar müəllim, hər vaxtınız xeyir olsun. Buyurun. Qeyd elədiyiniz kimi bugün biz Zəngilan şəhərindəyik və ekoloji məsələlər üzrə işçi qrupunun növbəti iclası Şərqi Zəngəzurda keçirilməkdir və şəraitə görə biz Zəngilanı seçdik, Zəngilandayıq və bugün çox zəngin bir proqramımız var bizim və gündəliyimizdə bir neçə mühüm məsələlər müzakirə edəcək. Bilirsiniz ki, işçi qruplarının yaradılmasının əsas məqsədi də qurumlar arası inteqrasiyanın aparılmasıdır. Az öncə müzakirə olunan məsələlərdən biri, əlbəttə ki, ən mühüm məsələlərdən də biri bizim Cəbrayıl şəhərində dostluq meşəsi, ağıllı tinglik və beynəlxalq təlim tədris mərkəzinin tikintisi başlanıb 2023-cü ildən və 24-cü ildə bu işlərin davam etdirilməsi nəzərdə tutulur. Həmin layihə gün təqdim olundu bütün işçi qrup üzvlərinə. Bu çox mühüm bir layihədir. Layihənin əsas məqsədi Şərqi Zəngəzur və Qarabağ İqtisadi rayonları arasında aparılacaq meşə bərpa və yaşıllaşdırma işlərini həyata keçirmək üçün yerli meşə cinslərinə aid tinglərin yetişdirilməsidir. 1 milyon illik istehsal gücü olan tinksi təsərrüfatı olacaq. Pəhrizlərin bərpası ilə bağlı layihələr başladılıb və təqdimatla həmin layihələr barədə əlavə məlumatlar verildi. Bizim dinlənmədə olduğumuz maraqlı məlumatlar siyasında həm də bilirsiniz ki, bölgəmiz mineral ehtiyatlar baxımından da Şərqi Zəngəzur çox zəngin bir bölgədir. Bölgənin mineral ehtiyatlarının istismarı ilə bağlı Azər Şükürovun, Mineral Xammallarının İstifadə üzrə Agentliyin sədri müavini Azər Şükürovun təqdimatı dinlənildi və əlbəttə ki, qurumların çoxlu sualları var. Bilirsiniz ki, hər bir layihə, hər bir tikinti, aparılan tikinti işləri ətraf mühitə hər hansısa bir təsirlərsiz keçmir. Həmin təsirlərin əlbəttə ki, qarşılanması və yaxud da kimyum endirilməsi ilə bağlı işlər aparılır və həmin qurumların çoxlu müraciətləri var. Növbəti dövrdə də bilirsiniz ki, iclaslar arası bu bizim birinci iclasımızdır 2024-cü ildə. Növbəti iclasa qədər də bir onlayn iclas keçirilir ki, burada verilmiş tapşırıqların icrası ilə bağlı biz onun da icralarını əlbəttə ki, izləyəcəyik. Çox sağ olun Vüqar müəllim, ətraflı məlumata görə. Bəli, iclasın yekunu ilə bağlı digər proqramlarımızda sizə ətraflı məlumat verəcəyik. Bizim hələ ki, bu saatda çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdədir.